Siz dostlar, indi bir mövzu var, onu müzakirə edirik. Çox xahiş edirəm əziz dostlar, bu mövzunu bircə müzakirə edək. Azərbaycan Xarici İşlər Naziri, keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov Lənkəran rayonu icra hakimiyyətinin başçısını, Lənkəran rayon polis idarəsinin rəisini status yazaraq öz səhifəsində, belə deyək də, çox kəskin tənqid edib və haqlarında ittihamlar səsləndirib. Lənkəran zibil və dilənçilərlə doludur. Sabiq nazirdən icra başçısı və polis rəisinə kəskin ittihamlar. Əziz tamaşaçılar, siz də öz regionunuzdan, yaşadığınız rayondan bağlayan rayonlarda məni izləyən varsa yazın. Xüsusi olaraq Lənkərandan izləyənlər varsa siz yazın. Görün ki, həqiqətən də maraqlıdır. Keçmiş Xarici İşlər Naziri düz mü deyir, səhv mi deyir? Yəni, həqiqətən də bu ittihamlar yerində səslənib, yoxsa yox. Bizdə Lənkəranla bağlı çox şikayətlər gedib. Həm polisi ilə bağlı, xüsusilə dövlət yol polisi. Dövlət yol polisi çox incidirsiniz insanları. Özünüzü düzəldin. Orada Təngivan, Lənkəranın Təngivan kəndindən, nə bilim, orada problemlər var. Deyəsən, bu yaxınlarda da orada ölüm hadisəsi olmuşdu. Ekoloji vəziyyət pis vəziyyətdədir. İnsanlar oradan köçür. Mal, heyvan saxlamalı deyil. Nə bilim, o otlaq sahələri məhv olub. Çay qırağlarında heyvanlar nəsə su içir, zəhərləri. Belə bir şikayətlər vardı. İndi, əziz dostlar, xüsusən də Lənkəranda məni izləyənlər varsa yazın bura. Narahat olmayın. Əgər sizin Səngər TV-yə yazdığınız rəyə görə sizə xəbərdarlıq olunsa, narahat olmayın. Mən ona qarant dururam. Çəkinmədən yazın ki, həqiqətən də Lənkəran zibil və dilənçilərlə doludur, yoxsa yox. Həqiqətən də sabiq nazirin icra başçısı və polis rəisinə dediyi ittihamlar yerindədir, yoxsa yerində deyil. İndi maraqlıdır, Lənkəran axı ona Xan Lənkəran dedilər. Niyə Xan Lənkəran bugün zibil və dilənçilərlə dolu olmalıdır? Buyurun, diqqətlə qulaq asın, fikirlərinizi yazın. Çox xahiş edirəm, bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın. Davam edirəm. Ölkənin cənubuna getmişdim, təbiəti çox gözəldir. Amma nədən Lənkəranın küçələri zibillikdir? Hətta mərkəz də təmizlənmir. Dram teatrının yaxınlığında zibil yandırılır. Bax, dostlar, elə gözəl yazıb. Dram teatrının yaxınlığında zibil yandırılır. Cümlənin gözəlliyini görürsünüzmü? Yəni, sözün bütün mənalarında gözəldir. Demirəm, mübtəda ilə xəbər yerində, vergül, üç nöqtə, bunları demirəm. Gözəllik. O tənqidin də gözəlliyi var. Bunları Azərbaycanın sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov özünün Facebook səhifəsində yazıb. Sabiq nazir Lənkəran küçələrində natəmizlik və dilənçiliyin tüğyan etdiyini bildirib və buna görə rayon rəhbərliyini, polisi günahlandırıb. Şəhər peşəkar dilənçilərlə doludur. Belə görünür ki, şəhər polisi dilənçilərlə şərikdir. Möhtərzədə dilənçilərlə şərikdir. İndi kimi nəzərdə tutub? Hansı dilənçini nəzərdə tutub? O qaraçılar var, onu mu nəzərdə tutub? Narkomanları mı nəzərdə tutub? Yoxsa yersiz vətəndaşları saxlayaraq ondan rüşvət tələb eləyən polis, dövlət yol polisi əməkdaşlarımı nəzərdə tutub? Amma onu yazmayıb, möhtərzədə. Amma onu yazır ki, şəhər peşəkar dilənçilərlə doludur. Belə görünür ki, şəhər polisi şərikdir. İttihama baxın. Keçmiş Xarici İşlər Naziri Lənkəran rayon, Lənkəran şəhər polis idarəsinin rəisini ittiham edir və ehtimal edir ki, belə görünür ki,
Şəhər polisi diləlçilərlə şərikdir. Şəhər polis rəisini deyən mənəm, orada dövlət yol polisi var. O bizdə bir neçə onlarla bağlı şikayətlər gedib. Hə, onlar inanıram, o dilənçilərlə şərik olar. Şərik olar. Yəqin məni yaxşı tanıyırsınız siz, hörmətli dövlət yol polisi işləri. O şəhid qardaşı ilə, Lerikdən gələn şəhid qardaşı ilə qazinin atasının, anasının maşında 7 sutka dayanacaqda saxlamışsınız. Ona görə də sizi cənab nazir cəzalandırdı. Yəqin yaxşı tanıyırsınız. Səngər TV-ni ondan tanıyarsınız. Mən elan edirəm, o elə bir problemlər varsa xahiş edirəm yazın 070 739 48 48. İndi bir şikayət gəlibdi, o Lənkəran Lerik yolunda Piran tərəfdə post qoyulubdu. Deyəsən onu Lerik polisi qoyubdu. Turistlərin yanında demək, bilmirəm nə is bu deyiləmək istəyirsiniz. Bir şikayət gəlibdi, indi onu araşdırırıq. Lənkəran Lerik yolunda bir döngə var orada. Turistlər bilirsiniz də Lerik 2 ay, 3 ay orada mövsüm olur. İstirahət mərkəzlərində. Bu yaxınlarda da Azarsel vurub gözünü çıxartmışdı, orada kəsmişdilər, ictimailəşdirdi. İndi açıblar, o Azarsel şəbəkə açılıb. Nəysə, davam edirəm əziz izləyicilər. Sadəcə haşiyə olub gəlib. İndi o Lerik Lənkəran yolunda post var, orada post qurublar. Qanunidir, qanunu deyil. Nazirliyin bundan xəbəri var, yoxdur, öz fəaliyyətdir. Yox, qanunu isə qoyulsun, yox. İndi onu biz araşdırarıq ki, yəni ehtiyac varmı ki, orada bir post qoyulasan? Yox, ora bu mövzuya xüsusi olaraq qayıdarıq, əziz dostlar. Tofiq Zülfüqarov daha sonra öz şərhində ona işarə edib ki, şəhərin icra başçısı və polis rəisinin şəxsi maraqları Lənkəranı bu vəziyyətə düşməsinə əsas səbəbkarlardan biridir. Sabiq nazir hesab edir ki, bu vəziyyətə görə həm də prezident administrasiyasının rəhbərliyi məsuliyyət daşıyır. Küçələrdən zibil yığışdırılmırsa, deməli icra başçısı süpürgəçilərin əmək haqlarını yeyir. Əgər küçələrdə peşəkar dilənçilər peyda olursa, deməli şəhər polis idarəsi digər gəlir mənbələrinə yanaşı bunu da təcrübədən keçirir. Yox, burada sanmayın ki, o dilənçilər düzdür, onu sübut etmək olmaz və onu da bir şərait yaratmaq istəmirəm ki, Lənkəran şəhər polis idarəsinin rəisi məni məhkəməyə vermək üçün əlində alib olsun ki, axı sabiq nazir yazmayıb ki, dilənçi kimlərdir. İndi dostlar, amma işarələr var burada. Çox təəssüflər olsun ki, hamı işarələrlə danışır, hamı sətir altı ilə danışır. Ədalət yoxdur, ölüb. Həqiqət dediyim bir şey var, yoxdur. Hardan tapasan? Davam edirəm. Bütün bunlar o zaman mümkündür ki, dırnaq şərəsində Ağ Evin Prezident Administrasiyası nəzərdə tutan region üzrə kuratoru yerlərdən gələn siqnallara susur. Problem isə iki zəng ilə həll oluna bilər. Dostlar, bir də təkrar edirəm. Keçmiş nazir daha sonra öz şərhində ona işarə edib ki, şəhərin icra başçısı və polis rəisinin şəxsi maraqları Lənkəranın bu vəziyyətə düşməsinin əsas səbəblərdən biridir. Sabiq nazir hesab edir ki, bu vəziyyətə görə həm də Prezident Administrasiyasının rəhbərliyi məsuliyyət daşıyır. Küçələrdən zibil yığışdırılmırsa, deməli icra başçısı süpürgəçilərin əmək haqlarını yeyir. Əgər küçələrdə peşəkar dilənçilər peyda olursa, deməli şəhər polis idarəsinin rəisi digər gəlir mənbələrlə yanaşır. Bunu da təcrübədən keçirir. Bütün bunlar o zaman mümkündür ki, Ağ Evin region üzrə kuratoru, prezident aparatının yerlərdən gələn siqnallara susur. Problem isə iki zəng ilə həll oluna bilər deyə Sabiq Xarici İşlər Naziri bildirib. Davam edirəm. Azərbaycanda yüksək sabiq, Azərbaycanda sabiq yüksək rütbəli məmurların hazırki idarəçiliyi və məmurları tənqid etməsi çox nadir hallarda rast gəlinən praktikadır. Təbii ki, bu da həmin sabiq məmurların özlərini xirtdəyə qədər korrusiya və rüşvətə bulaşdıqları və buna görə dillərinin qısa olması ilə bağlıdır.
Bu baxımdan 2 ilə yaxın müddətdə nazir, daha sonra isə uzun illər səfir işləmiş Tofiq Zülfüqarov daha təmiz, reputasiya malik diplomat kimi tanındığı üçün həmin nazirlərdən və digər iri məmurlardan fərqlənir və görünür buna görə ölkəmizin İranla sərhəddəki ən strateji əhəmiyyətli regionlarından biri olan Lənkəranda qarşılaşdırılacaqlı durumu öz statusunda əks etdirməyi özündə cəsarət tapıb deyə Azpolitika info saytı yazır bu barada. Yeri gəlmişkən, onu da qeyd edək ki, Lənkəranın dərdi təkcə dilənçilik və natəmizlik deyil. Buraya işsizlik, kasıblıq, narkomaniya, narkotik qaçalmalısı və s. çoxsaylı problemləri əlavə etmək olar. Özü də bütün bunlar tək Lənkərana deyil, əksər rayon və şəhərlərimizə aiddir. Xatırladaq ki, Lənkəranın hazırki icra başçısı Talih Qaraşov 2012-ci ildən rayona başçılıq edir. Bundan əvvəl o, Kürdəmir rayonun icra başçısı, Cəlləbad rayonun icra başçısı, Neftçala rayonun icra başçısı, Astara rayonun icra başçısı vəzifələrində işləyib. Yəni adam az qala 30 ildə icra başçısı işləyir. Təkcə Qaraşovun deyil, digər icra başçılarının da əksəriyyətinin fəaliyyəti və fəaliyyətsizliyi bir daha sübut edir ki, hazırki icra hakimiyyəti idarəçilik sistemi öz ömrünü çoxdan başa vurur və müasir tələblərə cavab vermir, qətiyyən ayaqlaşmır. Vəziyyəti yeni gənc kadrların icra başçısı təyin edilməsi də dəyişmir. Ona görə də ölkədə bələdiyyələr başda olmaqla seçkili yerli idarə etmə sisteminə keçid zəruri və qaçılmaz hal alıb. Ancaq göründüyü kimi, bu proses hansı səbəblərdənsə yubadılır. Tofiq Zülfüqarovun paylaşımına gəlincə, təbii ki, bu olduqca təqdirə layiq aldır. Təəssüf ki, ölkə idarə etməsinə iştirak etmiş şəxslərin, eləcə də tanınmış ziyalılarımızın, alimlərimizin və s. obyektiv cəsarəti tənqidlərinə nadir hallarda rast gəlir. Ona görə az qala hər cür bu cür tənqidə sevinməli oluruq və inanırıq ki, bütün bunları yuxarılarda görən və eşidən olur. Elə hazırda ölkə daxilində yaşadığımız sosial-iqtisadi, siyasi və s. problemlərin bir səbəbi də ölkəmizin tanınmış simalarının böyük əksəriyyətinin susqunluğu, biganəliyi və məddahlığıdır, deyə Azpolitika info saytı yazıb. Və dostlar, biz həmişə gözləmişik ki, bir ziyalı nəsə sərgiləyəcək, tənqid edəcək, etmirlər. İndi mən sizdən soruşuram, hörmətli izləyicilər, yaşadığınız rayonda, yaşadığınız ərazidə sizin vəziyyətiniz necədir? Ürək açandı mı? Yəni Tofiq Zülfüqarovun, Sabiq Xarici İşlər Nazirinin dediyi kimi, sizin də ərazinizdə o dilənçilər varmı? Sizə elə gəlirmi ki, o dilənçilərlə polis ya şərikdir? Və yaxud da ki, sizə elə gəlirmi ki, süpürülməyən rayonunuzda süpürgəçilərin, xadimələrin pulu verilmir icra hakimiyyəti tərəfindən? Çox xahiş edirəm, yazın. Bəli, bu günləri Tofiq Zülfüqarov kimi Sabiq Xarici İşlər Naziri tənqid etsə, sabah Elmar Məmmədyarov tənqid etsə, nə bilim, vəzifədən vurulub çıxarılan istənilən nazir, nazir müavini, ziyalılar, cəmiyyətdə çəkisi olan insanlar statuslarla yazsa, efirlərə çıxsa, müraciət etsə, bəlkə də düzələr. Amma görürsünüz, bir nazirin statusu, keçmiş nazirin vəziyyəti biraz da gərginləşdirdi. Və görək, dostlar, indi haqlarıdır, onların da qarşı tərəfində rəy var, qarşı tərəfində rəyin çatdıraq. Görək, qarşı tərəf nə deyir? İcra hakimiyyəti sabiq nazirin ittihamlarına cavab verdi. Görək nə deyir, deyir, yalan deyirsə. Görək burada Lənkərandan kimsə var mı, yoxsa yox mu? Lənkəranda izləyənlər var mı, yox mu? Yazın, heç olmasa siz yazın. İcra hakimiyyəti sabiq nazirin suallarına cavab verdi. Görək nə deyir? Lənkəran şəhər icra hakimiyyətinin informasiya təminat və təhlil sektoru
Sabir Xarici Naziri Tofiq Zülfüqarovun şəhərin natəmizliyi ilə bağlı ittihamlarına cavab verib. İcra hakimiyyətindən Yeni Sabah daxil olan açıqlamada bildirilir ki, Lənkəran şəhərin Qala Xiyabanı küçəsinin zibillənməsi ilə bağlı sosial şəbəkə hesablarında paylaşılan məlumatlara cavab olaraq bildirilir ki, sözü gedən ərazidə otel, ailə sağlamlığı mərkəzi, dram teatrı və ictimai yaşa obyektləri fəaliyyət göstərir. Orada zibilin yandırılması üçün praktikal hər hansı yer və şərait mövcud deyil və belə halın baş verməsi mümkün deyil. Şəhər ərazisində dilənçilərin olması ilə bağlı səsləndirilən iddialar və tamamilə əsasızdır. Lənkəran ərazisində dilənçilərə ümumiyyətlə rast gəlinmir. İndi dostlar, baxın, demək bu rayon icra hakimiyyəti, vallahi deyirəm, heç bu statusun mahiyyətini başa düşməyiblər. Bilmirə bu dilənçilər kimi deyil. Statusun mahiyyətini başa düşmürsən, götürüb cavab məktubu yazırsan. Cavab məktubu. Qoşul efirə denən Tofiq Zülfüqarov, gəl Lənkəranı sabah icra hakimiyyətinə, polis rəisindən bir gəl gəzək. Camaatın içində gəzək. Elədir, abala, elədir. Yox, nə yazıbsan sən bura? Heç bilmirəm, bu hansı dilənçilərdən söhbət gedir. Gələ, ged o statusu oxu, Lənkəran icra hakimiyyəti. Başçısı, müavini. Davam edirəm. İndi bunların rəyi var, onu da oxumalıyam. Yəni, mən o jurnalı sonra borcumdum. Eyni zamanda bildirdi ki, aidiyyatlı xidmətlərlər tərəfindən bütün şəhər və rayon arasində eləcə də sözü gedən ərazidə mütəmadi zibillərin yığılması həyata keçirilir. Lənkəran şəhər icra hakimiyyəti rayonun bütün ərazisinin səliqə sahmanlarına gündəlik fəaliyyət istiqamət kimi daim ciddi yanaşır və sakinlərimizin rahatlığı üçün bütün mümkün addımları atır. Hazırda şəhərin söz gedən küçəsinin bir hissəsinə abadlıq bərpa və təmirçiləri keçirilir həyata. Lənkəran şəhərinə gələn çox sayılı turistlərin və qonaqların o cümlədən rayon sakinlərinin gəzinti və istirahat üçün söz gedən yoldan gündəlik istifadə etdikləri nəzərə alınaraq, eyni zamanda sakinlərimizin istək və arzularına uyğun olaraq hazırda Qala Xiyabanı küçəsində sıradan çıxmış üzlüklər sökülərək yeni mərmər qarşılı beton piltələrlə əvəzlənir. Qeyd edək ki, cari ildə şəhərin küçə və yol kənarlarında 50-yə yaxın yeni zibil qutularının plastik qablaşdırma tullantıları üçün ayrıca zibil qutularının qoyulması təmin edilib. Bununla belə bəzi insanlar tərəfindən şəhərin səliqə sahmanına riayət olunmaması halları müşahidə edilir. Sakinlərimizdən və şəhərimizin qonaqlarından xahiş edirik ki, şəhərimizin təmiz və səliqəli saxlanmasında ciddi şəkildə riayət etsinlər. Xatırladıq ki, ictimai yerləri zibilləmək, eləcə də ətraf mühitə müxtəlif növ ziyan vurmağa görə inzibati xətalar məcəlləsinə uyğun olaraq cərimələr tətbiq olunur. Bir daha bildirik ki, rayon arasında gündəlik tam ciddi nəzarət olunur. Allah haqqı deyirəm, mən bir şey başa düşmədim. Bu nə yazıb, bu nə cavabdır, bunlar nə demək istəyirlər. İndi atın camatın boyuna, gedin cərimə eləyin Lənkəranlılara. Belə, bunların kim nə addım atır, cərimə yadlarına düşür. Yaxşı, sadəcə olaraq bu xəbəri oxudum, təhlil etmək həvəsim yoxdur. Çünki, vallah deyirəm, heç o Tofiq Zülfüqarovun yazısının mahiyyətini başa düşməmişsiniz. Başda Tahir Qaraşov olmaqla, başda Lənkəran polis idarəsi rəisi olmaqla. Bilmirəm, o rəis haqqında da biri deyir, yaxşı insandır, Azər, deyəsən, familiyası Azər müəllim olmalıdır. Bir neçə nəfər deyir, yaxşı adamdır, bir neçə dəfə deyir ki, yaxşı insan nə mənada, yəni yaxşı vəzifədə insanın xarakterinə görə deyil, qanunlar baxımından o Lənkəranda da ona problem yaradan, minus gətirən o dövlət yol polisində olan özbaşınalıqdır. Ki, gəlib keçirlər Astarıya, Lerikə, orada da Təpəgözün əskərləridir, dayanıb orada gələni, gedəni. Və bir daha xatırladıram sizə, bu mövzuda bu dövlət yol polisi ilə bağlı əsələn, bu cərimələr tətbiq olunur. Deyir, kimsə deyir ki, mən 2 gün qabağı içmişdim, filan yerdə saxladılar, aparatda göstərir ki, mən bilməm, o aparat bəlkə bizim yerli istehsalımızdır. Nədir o aparatlardır? Ho aparatı deyirlər, nə deyirlər ona? O istiqi ilə bağlı. Bu mövzuya da bir gün gələrik. Belə əziz tamaşaçılar, hörmətli izləyicilər, görüm sizlər nə yazırsınız? Çox xahiş edirəm.
rayonlarda